Vətən müharibəsində şəhidlik zirvəsini ucalan Vüsal Məmmədovun övladı dünyaya göz açıb. Körpəyə şəhidimizin vəsiyyətinə uyğun Hüseyin adı qoyulub. Hüseyin dünyaya gəlişi ilə Məmmədovlar ailəsinin kədərinə sevinç qatıb. Körpə 3 rəngli ay ulduzlu bayrağa bükülərək xəstəxanadan çıxarılıb. Şəhidimizin döyüş yoldaşları da Vüsalın əmanətini yeni həyata ilk qədəmlərində tək qoymayıblar. Bütün körpələrin taliyi eyni olmur. Bəxtinə şəhid övladı yazılanlar da var. Eyni ilə şəhid Vüsal Məmmədovun yeganə yadigarı olan Hüseyin kimi. Balaca körpə atasının uğrunda canından keçdiyi üç rəngli bayrağa bükülərək xəstəxanadan çıxarıldı. Bilməz Hüseyinin gəlişi bizə nə qədər sevinç gətirdi bütün ailəmə. Hüseyin mənim nəvələrimin padişahıdır. Hüseyinə atasını görmək nəsib olmasa da onun verdiyi adı şərəflə daşıyacaq. İndi o tək Vüsalın deyil, bütün xalqın övladıdır. Atan kimi mərd böyü, şəhid oğlu. Aynur Etibar qızı, Əjdər İbrahimov, ATV Xəbər.